Son 5-6 ay terrorla bağlı məlumat verdim və demək müstəntiq Orxan adlı şəxs demək bildirdi ki, göstərilən bu Facebook səhifəsində mənə qarşı baskılar, mənə qarşı terrorla bağlı mütləq yoxlanılacaq. O cümlədən də demək kütləvi informasiya vasitələrində verdiyim məlumatlar yoxlanılacaq və qanuni tədbir görüləcək. Hesab edirəm ki, burada bir neçə istiqamətdə demək fikir yönəldə bilərəm ki, ya məni qanunlaşdırıb həbs etmək istəyirdilər ki, güya mən yalan məlumat yaymışam, amma mən dediyim sözlərin hamısını hüquqi tərəfdən əsaslandırıb izahat verdim və yəni hər halda 4-5 saat dindirildim və bunu siyasi məzrada inkişaf edəcəyinə imkan verməyəcəm, çünki mən imkan verə bilmərəm ki, mənim dediklərimdən siyasi məqsədlərlə istifadə edib müxalifət düşərgəsini belə deyək də, nədəsə ittiham etdilər. Xeyr, mən demişəm, yenə də deyirəm və yazdıqlarımın bir çoxları, yəni yazdıqlarımın bir çoxları, bir çoxları yox, yazdıqlarımın çoxu demək həqiqətdir. Rusiyanın Azərbaycanda böyük marağı var və Azərbaycan hakimiyyəti də, Azərbaycan vətəndaşları da ayıq sayıq olmalıdır. Biz dövlətimizi, müstəqilliyimizi qorumalıyıq və bu müstəqillik uğrunda hər birimiz lazım gəlsə canın qoymağa hazır olmalıdır. Orada materialdır hələ, materialda izahat alıblar, onlar yoxlamalar aparacaqlar. Hansı işlə bağlı yoxlamalar aparırlar? Yəni, mənim verdiyim məlumatlar əsasında, yəni yazdığım qəzetdə moderator az və müsavat qəzetində, o cümlədən gündəm qəzetində çıxan açıqlamalarımla bağlı yoxlamalar aparılacaq. Hər hala yəqin ki, bir qərar qəbul edəcəklər. Amma mən hesab etdim ki, yoxlama daha çox məni ittiham etmək istiqamətində idi ki, mən güya yalan məlumat vermişəm, mən güya yalanın açıqlamalar vermişəm. Xeyr, mənim açıqlamalarım hamısı doğrudur, düzgündür. Bunun üçün Milli Təhlükəsizlik Nazirliyi, bunun üçün Baş Prokurorluq var, yoxlasınlar. Əgər hər hansı bir dediyim məsələ düz gəlməsə, mən siyasi cəhətdən, birisi mən siyasətçi kimi dediyim sözlərin çoxsunu siyasi baxımdan göstərmişəm. Burada da elə bir şey yoxdur, sözsüz ki, ola bilsin zəmin yaradırlar məni həbs etmək üçün. Ya Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 296.2. Burada məni məyus edən nədir? Yəni, o materiallarda mən dövlət məmurlarının korrupsiya faktlarından yazmışam. Amma çox təəssüflər olsun ki, Baş Prokurorluqda ümumiyyətlə korrupsiyayla bağlı heç bir araşdırma, heç bir sual verilmədi. Bu da onu göstərir ki, burada tam məqsəd başqadır. İndi yaxın günlərdə nə baş verəcək görərik. Hər hansısa təzyiq da oldu. Xeyr, heç bir təzyiq yox idi, tam səmimi. Yəni, demək istəyirəm ki, orada yazılanların çoxu, çox bir hissəsi mənim korrupsiya haqqında açdığım faqlardır. Amma çox təəssüflər olsun ki, prokurorluq onları maraqlandıran istiqamətdə sual verirlər. Amma mənim korrupsiya haqqında verdiyim faqları yoxlamam. Başa düşdü söhbət nədən gedir? Yəni, onları sırf maraqlandıran orada dövlətlə bağlıdır. Halbuki heç bunların, heç belə baxanda adiyyəti üzrə bularlıq da deyir o. O qədər orada korrupsiya faktı yazmışam ki, bu qədər cinayət ediblər, bu qədər millətin, dövlətin, ahalin, əmlakini mənimsəyirlər. Bir dənə də olsun korrupsiyadan bağlı sual verilmədi, deyir ki, bu araşdırma predmeti deyil. Amma hesab edirəm ki, qanunvericiliyə görə ərizədə yazılan və yaxud da kütləvi informasiya vasitələrində yazılan hər bir kəlmə araşdırma predmeti olmalıdır. Görünür, yəqin ki, korrupsiya haqqında prokurorluq araşdırma aparmaq istəmir. Bu qədər.